Bələdiyyə vergilər də əsasən bizdə mart ayından yığımı başlanılıb. Mart ayında 246 vətəndaşdan qəbul olunub, aprel ayında 579, may ayında 661, iyun ayında 710 və iyul ayında 859 nəfərdən qəbul olunub. Yəni burada artım var. Eyni zamanda DVB servisin rəqəmsal TV yayımı ilə əlaqədar Lənkəran regional poçt filialına müraciətlər may ayından başlayıb. Belə ki, bununla bağlı filiala may və iyun aylarında 6, iyul ayında isə 8 nəfər müraciət edib. Poçt şöbəsinə daxil olan və göndərilən bağlamalara gəlincə, beynəlxalq poçt göndərişlərimiz də var, daxili poçt göndərişlərimiz də var. Əslən, beynəlxalq göndərişlər bizdə qəbul və ödəniş verilməsidir. Əslən, bizdən yəni, Lənkərandan Rusiya, Ukrayna, Almanya, Türkiyə, Çin ölkələrinə daha çox göndərişlər gedir. Yəni, bura əslən, kiçik paketlər, bandrollar və bağlamalar aiddir. Regional poçt filialından bildirildi ki, Lənkəran rayonunda fəaliyyət göstərən 41 poçt şöbəsindən 26-sı ümumi şəbəkəyə qoşulub. Yəni, bir neçə kənddə də beynəlxalq və daxili əməliyyatlar həyata keçirilir. Lakin bundan xəbərsiz olan kənd sakinlərinin əksəriyyəti hər hansı əməliyyat üçün şəhərə gəlməklə mərkəzi poçt şöbələrinin qarşısında əhali sıxlığı və narazılığı yaranır. Nuranə Tərlanqızı, Hicran Şükürov, Lənkəran.